Dedim, mama, o öz patinkasını çıxardı vəsgərə verib. Onu nətər mən ağlamayım. Bugün şəhid Nurhan Abbasovun doğum günüdür. Nurhanı döyüşə aparan yolun başlanğıcı Tovuz döyüşlərində Polad Həşimovun şəhid olması olub. Mən döyüşə ürəklə gedirəm deyib, Qarabağda can qoyan Nurhan noyabrın 8-i şəhid olub. Hər bir əskər kimi döyüşərkən onun da arzusu Şuşanı azad görmək olub. O arzusuna çatdı, bizdən də uca məqamda. İnansın, Polad Həşimov şəhid olanda gəldi deydi, ay mama, Polad Həşimov şəhid oldu. Dedim, ay Ruhan, mən onu tanımıram. Dedim, mama, bilirsən nə gözəl insanıydı. Gir telefonu görəcəksən. İnansız mənim, girdim telefona baxdım. O qədər ağladım, dedi, ay mama, nə ağlıysan. Onun orada anasının, öz-özümdə mən fikirləşdim. İçin onda Nurhan evdəydi. Dedim, şəhidin anası gedib gəlinə deyir ki, dur gedək evimizə, biz sabah gələcəyik. Özümdə dedim, gör bu nə qədər. Həqiqətən qəhrəman ananın qəhrəman doğulu var. Bu gedib həmən gündən yazılıbdır. İş bizim evdə xəbərimiz olub. Olmayıbdır, bilməmişik. Nəsə bu Bakıya getdi, işləyirdi Bakıda. Bir də gəldi, Vayonkomdan çağırışçı, vərəqə. Hə, belə-belə oğlunuz da döyüşə getməlidir. Mən də nətəri, qayda qanuna, qol çəkdim, pavuskanı götürdüm. Allah hamısına rəhmət eləsin. Yerlər cənnət olsun. Vətənimiz sağ olsun. Qoy torpağımız sağ olsun. Qoy ali baş komandanımız var olsun. Var olsun ki, fəxr eləsin ki, yəni onun belə cəsir balaları doğrudan deyil oldu. Doğrudan da. Bir dəfə yumruğunu sirkəliyib qalxanda televizorlara, ekranlara baxırdı hamımız fəxrinə. Görünür, qədər oğlanlar onun arxasında doğdu. Qeyd edək ki, şəhid Nurhan Abbasov vətən uğrunda cəsur döyüşçü Şuşanın azad olunmasına görə medallar ilə təltif edilib.